Ali. İmam Hüseyinə bizdən salam deyərsən. Azərbaycan şəhidləri adına Kərbəla ziyarətinə getməyə hazırsınızmı? Evet, şüphan. Yolunuz uğurlu olsun. Sağ ol. Halkın lehtan ağırlığa verdi bağırım. Ha. Səfərə. Oldu. Mayor Əliyər Əliyev. Ha. Səfərə. Oldu. Mayor Quliyev Rəşad. Ha. Səfərə. Oldu. Leytinan Sahil Bağırov. Ha. Səfərə. Oldu. Gizir İmbazi İbrahimov. Ha. Səfərə. Oldu. İmam Hüseyn Əleyhisselam şəhidlər sərvəri sayılır. Bütün şəhidlərin öndə gedəni, sərvəri İmam Hüseyn Əleyhisselamdır. Bu il bizim ziyarət kərvanımızda şəhid anaları iştirak edir. Şəhidlərimizin ruhu yad edilir. Şəhidlərimizin foto şəkli olan köynəklər zəvvarlarımızın əynindədir. Və onlar İmam Hüseyn Əleyhisselamın qəbrinin, məzarının başına dolanırlar. Kənardan seyr etdiyi də sanki şəhidlərimizin ruhu İmam Hüseyn Əleyhisselamın ziyarətinə gəlib. Bu ziyarətdə bizimlə bərabər çoxlu gənclərimiz iştirak edirdilər və o gənclərin hər birinin əksəriyyətində bizim şəhidlərin şəkilləri olan köynəklər var idi. Yəni bu köynəklərdə mən öz oğlumun şəklini görəndə o qədər qürur hissi keçirdim. Elə bildim o mənə baxır. Təsadüfdən də haçansa kütlə şəklində hərəkət edəndə də Əbdülməcidin şəkli köynəyində olan oğlan hər zaman mənim qarşımla gedirdi. Bunu dəfələrlə mən özüm gördüm, hiss elədim. Hətta məclisdə də oturanda mən onu hiss elədim ki, Əbdülməcid oturub baxır mənə. Ana, mən şəhid oldum, yerim gözəl. Həqiqətən, Məcid, sən məni gətirdin buralara. Mən bura gəlməyi o qədər əlçatmaz bir yer bilirdim ki, heç bir zaman gəlib çata bilmərəm bura. Buranı bir ağır yol bilmişəm ömür boyu ki, mən yəni ora gedə bilərəm. Amma bura elə uça-uça gəlmişəm ki, əlbəttə ki, bura məni oğlum gətirdi. Bu yolu mənə oğlum açdı. Ümumiyyətlə, şəhidlik məktəbi dinimizdən gələn, dinimizdən, Quran-ı Kərimdən qaynaqlanan bir məktəbdir və Azərbaycan torpaqlarının azadlığı uğrunda, Azərbaycan torpaqlarının müstəqilliyi uğrunda canından keçən insanlar şəhid adlanır, şəhadət zirvəsinə ucalmış insanlardır və bu şəhadət zirvəsinə ucalmış insanların xatirəsini əziz tutmaq hər bir azərbaycanlının önəmli vəzifəsidir. Eyni zamanda Azərbaycan şəhidlərini dünyaya tanıtdırmaq. Çünki bugün bizim Qarabağ dərdimizi dünyaya tanıtdırmağa ehtiyacımız var. Belə ibadət məkanlarında, ziyarət məkanlarında dini ayinlərin icrası ilə yanaşı həm də şəhidlərimizin müqəddəs xatirəsi yad edilməli, şəhidlərimiz haqqında məlumat verilməlidir. Bu 6 il ərzində hələ anar mənim yuxularıma gəlməmişdi. 3 gün qalmış səfərimizə anar yuxuma gəldi və mənə dedi ki, ana, orada sən Allahın evinə gələsən. Nə cür mən gəldim, gördüm, anar elə təsəvvür eləmişdi ki, mənə, bax, buranı anar yuxuda mənə danışdı, nə cürdür, necədir. Gəldik burada, anarın formasını geyinən oğlanı gördüm, Miri adında oğlandır. İnanırsınız, o arxadan gedirdi, biz onun arxasınca gedirdik. Mən elə bilirdim ki, anar gedir, mənəm onun arxasınca gedir. Çatırdım ona, çöndü belə bir anlıq baxmağı, gözləri elə bildim ki, anardı. Sevdiyim vardı, mənim sevdiyim vardı. Ana, şəhid oldum. Mən bilirəm ki, mənim oğlum ölməyib, yaşayır o. Zəkir ağlama. Sonuncu dəfə Nurlanla görüşəndə o
hərbi hissəyə gedirdi. Mənlə görüşəndə ona qəribə bir qoxu hiss elədim. Sanki məni bihuş elədi həmin qoxu. Həmin qoxunu mən burada yenidən ziyarətgahda ikinci dəvə hiss elədim. Mən onda bildim ki, mənim evladım yanımdadır. Bu müqəddəs ziyarətgahda mənim evladım məni görür, sanki mənim yanımdadır. Hər ziyarətində elə bilirəm ki, burada yatında da, ziyarətində əl zamansız mən burada gəzməmişəm. Əl zaman yanımda mənimlə bir yerdə ziyarət eləyib. Yuxularımda da onunla ziyarətdə olmuşam. Burada da elə bilirəm ki, mənlə çiyin-çiyinə ziyarət eləyir bu uşaq. Əl zamanı şəhid olmağına peşmançılıq eləmirəm. Mənim də evladım, imamlarımız kimi, nəinki mənim evladım, bütün şəhidlərimiz, Kərbala şəhidləri kimi şəhid olublar, qürur duyuram ki, mənim bircə evladım, ondan başqa evladım yoxdur. O bircə evladımda şəhid vermişəm, peşmançılıq da çəkmirəm. Bu günümüzə də şükür. Buna da şükür eləyirəm ki, Allah mənə qismət elədi ki, Əli Zamanın öz arzusunu yerinə getirib, mən özüm onun yerinə ziyarət elədim. Əli Zaman, sən demə yenə ki, mən səni qoyub tək gəldim, xeyr mən balam. Bax, hər ziyarətində sənin əlibi, sənin şəkilini çəkmişəm, ziyarətlərə hamısını ziyarət eləmişəm ki, elə bil ki, Əli Zaman özü ziyarət eləyir. Qurban sələm, mən səni heç vaxt atmaram. Mənim eytiş nə qurbanım, balam lay lay, gülüm lay lay. Başım tacım, adım sanım, balam lay lay. Adım sanım, babam İmam Hüseynin məzarını ziyarət etmək xüsusi qürur hissi yaşadır və Azərbaycanın gələcəyi haqda ümid yaradır. Çünki torpaq uğrunda fədakarlıq edən, canını fəda edən insanlar varsa, o torpağın müstəqilliyi, azadlığı təmin olunacaq. İmam Hüseyn əleyhissalamın məzarı yanında digər dualarla yanaşı, həm də Qarabağ torpağımızın işğaldan azad olmasını dua edirik. Allah bütün müqəddəslərimizin hörmətinə görə torpaqlarımızı azad etməkdə bizə dəstək olsun, bizə kömək olsun.